Necə oldu ki, sənin başına belə bir iş gəldi? Neçə yaşında sən təcavüzə məruz qaldın? Atalığım idi birinci. Sonra çölə düşəndə belə anam bilmədim, mən özüm danışdım. Amma mama heç eləmədi. Onunla dalaşdı, sonra barışdı ki, mamam indi mənlə düşməndir. Nəyin üstündə? Çünki mən atalığını qoymuram, qalsın bizimlə. Bəs sənə dedi ki, deyək, yox sözün getmədi. Yox, mən heç deməmişdim, mən istəmirdi ki, mən gedim, mənə çox istəyirdi o. Mən dedim ki, o doğma anamını tapmaq istəyirəm. Qaçdım. Bacın qardaşın da bilərmiş. Əvvəl. İndi balaca qardaşım mama ilə gəlmişəm. O var, yarısı rusda. İkisi də. Yarısı da Cuhuddur, Yevrey. Bəs o Qaçdım, necə tapdım. qarşıladı səni? O yaxşı qarşıladı. Prosta onda da atalıq var idi. O mənlə də sataşdı. Mən onunla dalaşdım. Çıxdım oradan. Amma bir həftə, 2 həftə qalmışdım. O mənə şikayət eləmişdim, amma inanmadı da. Ondan sonra neçə seyir qaldım çöldə. Sonra mamamı gördüm şəhərdə. İyi yerinə getdim o arada, sonra qalmağa. Yəni doğmadan. Hə. O uje başqa kişi ilə qalırdı da. O da bacıma ilişirdi. Telefonunda çox bir şeylər gördüm bacıma qarşı. Onu polisə vermək istəyirdim. Hə, o da pozdu, əlimdən aldı, pozdu. Orada bir dənə şəkil var idi. Oradakı mən hicran var da, uçaskalı. Onu verdim, o da buraxdı, onu işlənəmədi. O şəkilləri görəndən sonra, şikayətindən sonra bacım qaçdı, 3 ay evdə olmadı. 13 yaşı var onun indi. Bu bir il əvvəl var. Qaçdı, deməli Yasamal polis idarəsinə şikayət eləmişdi. Oradan da mama pul verib çıxartdırdı kişini. O bizi çox istəmir, ona görə də o bayrada alır. İndi mamam bilmirəm hardadır. Qaçıb uşaqlarla, mən də qoymuşdu evdə. Mən də paltarımı yoxdum. Verdim patrulkama, o da köçdü, tulladı paltarımı. Ona görə mən də məcbur oldum. Çöldə qaldım 1-2-3 gün. Sonra da getdim Cəmilə xanımın yanına. Çünki o komitədəndir. Oradan. Oradan o bizə həmişə kömək eləyirdi, problemlərimizi o bilirdi. Çox mənə kömək eləyib o kişini qovmaq üçün. Mən onu qovdum evdən. Mama da mənə, mən onu qovan kimi mama məndən düşmən oldu. Ona görə o getdi ki, mən qalım. Çünki o görür ki, getmirəm də mən evdən. Mən niyə getməliyəm ki, çöldə qalım? Ona görə də o getdi, mənə qoydu belə. Mən də məcbur oldum, bura gəldim. Bu küçədə qaldığın müddətdə deyirsən ki, internet qrupdaydı. Çöldə də qalmışam. Necə dolanırdım Kirsədə. Əvvəl işləmişəm, biraz da kömək eləyirdim orada. Sonra dedilər ki, sən yaşın çatmır deyə, sən götürə bilməyik də, belə kömək eləyirsən, belə özləri pul verirdilər, mən də qalırdım ona. Orada yemək yeyirdim, yox, eləmirdim. Özləri verirdilər, həm yemək yeyirdilər. Kirsədə, mən özüm xristiyanım. Ona görə oradan kömək eləyirdilər mənə. Polis və yaxud da hər hansı bir dövlət adamı yaxınlaşıb soruşmadı mı ki, ay qızım, niyə küçədəsən? Yox, soruşurlar, amma ki, nə bilim, mən qaçırdım onların əlindən həmişə. Çünki onlar neynirlər, onlar ancaq aparırlar, aparırdılar da, bir nə qədiyyə zaten, ona görə. Mən oradan da biraz saxlayıb bıraxırdılar, orada kömək eləmirdilər mənə. Yəni, aparıblar sən ona? Yox,
Ve sen onda hardan bilirdin? Mən əvvəl aparmışdılar. Mən pul dilənəndə balaca, Allah balaca. Ona görə. 10 neçəsə gün mən qaldım Xətayda. Orada da Xətayədən hardan? Xətayda Polis idarəsidir yoxsa hara? Saxlama təcrübəsi. hə, bütün bu dilənənləri saxlayırdılar orada. Orada da qardın üstündə yatmışdım. Böreğim soyuq deyib. İndiyə qədər məsələn saxlanır deyil. Neçə aydır hamiləsən? 5. Həkimə gedirsən mi? Çox da hər manatda. Bəs uşağının atası ilə hər hansı bir ünsiyyətin var mı? Münasibətin var? Yəni, heç bir ondan sonra sən bir baxtarmıqda bilmirsən ki. Ümumiyyətlə tanıyırsan da? Tanıyırsan da ümumiyyətlə kimdir? Belə üzdən bilirəm kimdir. Amma prosto mən onu görmürəm. Amma heç nə eşitmirəm. Yəni, kilsəyə gəlib gedən adam idi? Yox. O çöldə. O anda mən qalanda. Hansı internet qruplarda qaldıq müddətdə? Yox, çöldə. Mən birinci dəfədir belə şeylər indi baş verir. Kömək edirlər mənə. Mən heç vaxt bütün ömrümü belə çöllərdə işləşdə qalmışam. Oxuya bilirsən? Oxuya bilirəm Azərbaycanca, Rusca. Yaza bilirəm. Özüm öyrənmişəm ona görə. Necə oxumaq istəyirsən? Mən uşaqlıqdan istəyirdim kompüter kurslarına gedim. Özüm istəyim var idi də oxumağa, ona görə mən oxumuşam. Ondan bundan. Yəni ki, övladını saxlamaq üçün işləmək də istəyirsən. Hə. Nə düşünürsən? Necə bir iş olsa sən işləyə bilərsən? Marağın neynədir? Sən kompüter kursları dedin. Hə. Ümumiyyətlə, öyrənə bilirsən mi kompüter necə yazmaq lazımdır? Yəni, kompüterdə istifadə edə bilirsən mi? İstifadə edə bilirəm, amma onların proqramlarını mən bilmirəm. Bunu tez öyrənəcəm, çünki mən yaddaşım yaxşıdır. Yəni, kompüter proqramları öyrənmək istəyirsən? Ya da parikmaxer, o da qəşəng şey. İşte. Amma hələ ki bir şey lazımdır ki, böyüdüm də hələ uşağı. 5 ayda da 4 aydan sonra sən ana olacaqsın. Nə düşünürsən? İşte böyüdəcəm özüm. İşləyib böyüdəcəm. Mən ona görə böyüdəcəm, mən bilirəm. Mən tamam dəyişilmişəm.